Salam, bu gün sizə cədvəllər mövzusuna mə olan qeyri-aşkar tip və sərbəst tip cədvəlləri izah edəcəm. Deməli, ümumiyyətlə baxsaq, cədvəllər mövzusu özü 3 bölmədən ibarətdir. Aşkar tipdə olan cədvəllər. Aşkar tipdə olan cədvəllər hesab əməlləri vasitəsilə həll olunur. Toplama, vurma, çıxma bölmə bu şəkildə həll olunur. <laughs> qeyri-aşkar tip cədvəllərdə isə adından da göründüyü kimi qeyri-aşkar şəkildə verilənlər bizə verilir və müəyyən əməllər yerinə yetirərək nəticəmizi əldə edirik. Sərbəst tip cədvəllərdə isə ümumi qısa məlumat verim. Yəni sərbəst şəkildə olur, heç bir əməl verilmir, heç bir operator verilmir. Özümüz cədvəldən müəyyənləşdirməliyik ki, hansı əməli yerinə yetirməliyik. Başlayaq birinci qeyri-aşkər tip cədvəllərdən. Deməli, qeyri-aşkər tip cədvəllərdə cədvəlin sol yuxarı künç hissəsində müəyyən bir operatorlar, simvollar dayanacaq. Bu ola bilər kvadrat daira, üçbucaq, yəni müəyyən bir simvol olacaq və bunlarla yanaşıb ə, bəzən sizə bölmə və çıxma işarələri də verir, verə bilər. Yəni bu bölmə və çıxma işarəsi olmasına baxmayaraq, ə, siz buna qeyri-aşkar kimi yanaşacaqsınız. Yəni müəyyən bir simvol kimi yanaşacaqsınız o bölmə işarəsinə, çıxma işarəsinə. Deməli, baxaq testimizi həll edək. 51-ci testdən başlayacağıq. Deməli 51-ci testdə ə, bizə cədvəlin sol yuxarı hissəsində müəyyən bir simvol veribdir və o simvol vasitəsilə sual işarəsini tapmağı tələb eləyir. Deməli, cədvəlləri həll edən zaman məsləhətim ondan ibarətdir ki, əgər yeni başlayırsınızsa, sətir və sütun üzrə simvol olan yerdən bir xana ayırırsınız. Bu ayırdığınız xana sizə qeyri-aşkar kimiyanaşmağa kömək olacaq. Deməli, Belə ayırdıq. Ortada dayanan 9 dənə xana, yəni sual işarəsi olan xana. Orada 7, 10, 11, 7 sual işarələri dayanıbdı. Bunlar bizim nəticələrimiz olacaq. Deməli, cədvəlin sütun və sətir üzrə ayırdığımız hissələrin rəqəmlərə baxsaq, ədədlərə baxsaq 2 və 32 dayanıb. Bizə verilibdi. Bunu qeyri-aşkar kimi yanaşsaq, 2 simvol 32 = 7 verir bizə. Deməli, 4 baxın cədvəlin 2 və 32-nin kəsişməsində 7 dayandığına görə biz simvol kimi yanaşdıq, 2 və 32-dən 7 ə, cavabını aldıq. Daha sonra baxırıq, 4 simvol 43 = baxaq görək bizə nə çevirir? Gəlirik 4-ün və 43-ün kəsişməsində 11 dayandığına görə yazılıq cavabımız 11. Və sائر digərlərini də yazsas, sonda 5 və 57-dən bizdə sual işarəsi olan hissəni tələb eləyir. 5 simvol 57 = sual. Gördüyünüz kimi, verilən cədvəli qeyri-aşkar forma kimi çıxarıb kənarda yazdıq baxaq görək 232-dən 7-ni necə alıbdı? 443-dən 11-i necə alıb? 557-dən sualı necə ala bilərik? Qeyr-aşkar kimi müəyyən bir əməllər tətbiq eləyəcək. Ədədlər böyükdür deyə, məsləhətim odur ki, birinci toplama əməlindən istifadə eləyəsiz. Ya rəqəmlərini cəmləmək və ya xodda ümumi ədədləri toplayıb daha sonra rəqəmləri cəmləmək. Yoxlayaq. Göründüyü kimi 2 ilə 32-ni toplayıb bizə verdi. 34. Daha sonra 34-ün rəqəmlərini cəmləyib 3+4 verdi bizə 7. Digərlərini yoxlayaq. 4 ilə 43-ü toplasaq bizə verəcək 47 yazaq. 4+7 bizə verir 11. Doğrudan da ə, digərlərindən başqa bir nümunə yoxladıq. Ə, getdiyimiz şərt, getdiyimiz yol doğru olduğuna görə sual işarəsini bu şəkildə tapa bilərik. 5 ilə 57-ni toplasaq bizə verəcək 62. 6 ilə 2-nin rəqəmlərini, 62-nin rəqəmlərini cəmləsək bizə veriləcək cavab variantı doğru variant 8 D bəndi gecək cədvəllərdən bu simvollarla olan forması idi qeyri-aşkarın. Deməli, məsələn bizdə nəticə olan hissədə, cədvəldə sizə dedim ki, nəticə olan hissə hansı ki, simvolun sətir və sütun üzrə ayırdığımız hissədən kənarda olan hissələrdir. Əgər bizdə nəticə olan hissədə çıxma işarəsi və ya uxta müəyyən simvollar olarsa, bu zaman necə yanaşacağıq cədvəlimizə? o tip cədvellərə baxaq. Məsəl üçün 57-ci test. Üzr istəyirəm, 52-ci test. 52-ci testdə bizə nəticə olan yerdə müəyyən bir çıx işarələri verilibdi. Görək nəyə əsasən verib bu çıx işarələrini. Ayırılıq cədvəlimizin sətir və sütun üzrə bir hissəsini baxaq. 5-lə 8-dən bizə çıx yaz. Aha. Amma fikir versək, kəsişmələrə baxsaq, 3-lə 5-dən İsə 4 verilibdi. Aha. Deməli, belə çıxır ki, belə yanaşsaq, görərik ki, e, simvol nəticə olan hissədə, yəni nəticə dedikdə nəyi nəzərdə tuturam? E, verilən bu hissələrdə, nəticə olan hissələrdə simvollar çıxma işarəsi və ya xudda mmm əh e, müəyyən bir fiqurlara dayanarsa, Əsasən siz tək və cütlüyü yoxlayırsınız. Tək və cütlük dedikdə nəyi nəzərdə tuturam? Ola bilər ki, ə, sətir və sütun üzrə ayırdığınız bu hissələrdə, yəni sütun və sətir üzrə ayırdığınız rəqəmləri bir-birinə vurub nəticə cüt ədəddisə, məsəl üçün deyirəm. Nəticə cüt ədəd isə cavabını yazıb, tək ədəddisə çıxma işarəsi qoyub. Və ya bütövlə ola bilər ki, sütun və sətir üzrə verilən ədədləri bir-birinə toplayıbdu, bir-biri ilə toplayıb Nəticə cütdüsə, çıxma işarəsi qoyub, təkdirsə cavabını yazır və ya xuddu əksinə ola bilər. Bundan əlavə bu birinci ikinci şərtimiz. Bunun əlavə belə yanaşa bilərlər ki, məsəl üçün, məsəl üçün sütunu, sütunu bölür sətirə, məsələn 8-i bölür 5-ə. Əgər bölünürsə cavabını yazır, bölünmürsə çıxma işarəsi qoyur. Bir sözlə nəticə alınırsa cavabını yazır, alınmırsa çıxma işarəsi qoyur. Yəni bu 3 haldan birlə birini yoxlayıb testimizi cavabını tapa bilərik. Başlayaq həll eləyək. Deməli bizə verilibdir 8-lə 5-dən çıxma işarəsi. Toplama ilə yoxlamaq daha məsləhətlidir. Yəni əsasən toplama ilə yoxlasaz daha yaxşı olar. Ədədlərin heç biri böyük deyil deyə bölmədən yoxlamıram. Yəni birini digərinə bölüb müəyyən bir əməliyyat yerinə yetirmirəm. Birinci toplama və çıxma birinci toplamanı yoxlayacam. Deməli 8-lə 5-i toplayıb bizə verdi 8-lə 5-i toplayanda 13. Baxırıq ki 13 tək ədəddir və tək ədəddə çıxma işarəsi qoyubdur. Ə gəlin başqa bir digərini yoxlayaq. Məsələn, bizə verib burada 4. Görək 3-nü 5-i toplasaq bizə nəçə verəcək? 3-nü 5-i toplayırıq, bizə verir 8. 8 necədir? Cütdür. Yaxşı. Deməli, başqa bir nümunədə yoxluyuruq. Əgər öz təsdiqini tapsa, həll yolumuz doğru olmuş olar. Deməli, baxıram, başqa bir test nümunəyə baxaq. 3-nü 9-u toplayıb bura 6 yazıb. Baxaq. 3-nə 9-u toplayanda bizə 12 verir. 12-ni 2-yə bölsək 6 eləyir. Aha, deməli nəticə alınıb. Deməli testdə necə yanaşıbdı? Bir də təkrar ümmləşdirək. Verilən ədədləri toplayır, 2-yə bölür, cavabını yazır. Verilən ədədləri toplayanda 2-yə bölünmürsə çıxma işarəsi qoyur. Burda həm təklik gördüyünüz kimi, həm cütlük ödədi, həm də nəticə alınmamaq məsələsi ödədi. Gəlin testimizi ümumiləşdirək, yekunlaşdıraq. Bizdən soruşur ABC-ni tapın. Baxaq. Deməli, A-nın tayandığı hissədə 8 ilə 9-un kəsişməsidir. 8 ilə 9-u toplasaq 17 eləyər. Tək ədəddir, həm də 2-yə bölünmədiyinə görə çıxma işarəsi olacaq. Deməli bizdə A olan hissə çıxma olur. B-yə baxaq. 6 ilə 5-in kəsişməsində dayanıb. 6 ilə 5-in kəsişməsində dayanıb B bizdə. 6 ilə 5-i toplasaq 11, 11 bizdə deməli tək ədəddir, ona görə çıxma işarəsi. C dayanan hissəyə baxsaq 3-nə 13-ü toplasaq, bizə verəcək 16. 16 2-yə bölünür deyə 8 yazırıq. Cavab variantımız oldu, çıxma, çıxma 8. Deməli E pəndi. Bu bizə ə, nəticə hissəsində ə, müəyyən bir operatorlar və yoxdur da müəyyən bir çıx işarəsi dayanarsa, ə, verilən test nümunəsi idi. Yəni belə olduqda bu şəkildə həll eləyəcək. Baxaq başqa bir nümunəyə, qeyri-aşkar formadan olan başqa bir test nümunəsinə. Deməli, sizdə ola bilər ki, 3 dənə, birdən artıq əməllər olsun. Belə olduğu halda necə eləyəcəksiniz? Məsəl üçün, 64-cü testimizə baxaq. Verilibdir 3 dənə fiqur. 3 dənə fiquru varsa, məlumdur ki, 3 dənə əməli var burada. Kvadratə baxsaq, baxın, 3 dənə əməli varsa, deməli, əgər verilən fiqurlar sətir üzrə yazılıbsa, siz buna sütun-sütun ayıracaqsınız, sütun-sütun baxacaqsınız. Yəni 5 kvadratdan 9 alıb, 5 kvadratdan 9 alıb, 6 kvadratdan y alıb, 7 kvadratdan 11 alıb. Görək necə ola bilər, onu müəyyənləşdirək. Daha sonra dairənin funksiyası nədirsə, onu tapacaq. Deməli, 5 kvadratdan 9. 5a biz nə etsək 9 ala bilərik? Təbii ki, ağlımıza ilk gələn +4 olur. Yazaq +4. Görək digərləri ödəyəcəkmi? 7-nin üstünə 4 gəlsə 11 eləyir, eləyir. Deməli biz y-ni tapmaq üçün 6-nın üstünə 4 gələcək, y bizə verəcək 10. Qeyd eləyək qrafdan y = 10. Daha sonra 5 dairədən 25 alıbdı. Aha, dairənin funksiyası görək nədir? 6 dairədən 36 alıb. 25, 36 bizdə kvadratik ədədlərdir. Belə görünür ki, dairənin funksiyası kvadrata yüksəltməkdir. 5-i kvadrata yüksəltdib 25, 6-nı kvadrata yüksəltdib 36. Deməli 7-ni kvadrata yüksəldəcək, z-i alacağıq 49. Daha sonra üçbucağın funksiyası nədir? Həmin hissəyə baxaq. 5 üçbucaqdan x alıbdır. Məlum deyil. 63 bucaqdan 18, 73 bucaqdan 21 alıb. Aydın şəkildə görünür ki, 3-ə vurma əməliynən istifadə edib. Deməli, x-ı tapmaq üçün 5-i 3-ə vuracağıq. x = 15. Alınan ə, nəticələri verilən sizdən nəyi soruşursa yerinə yazsaq, deməli, bizdən soruşur z-x + y. Birinci mötərizəni həll edirik. x-la onu toplasaq, eləyəcək 25. 49-dan da biz çıxsaq 25-i bizə verəcək 24. Daha sonra indi isə sizlə davam eləyək sərbəst tip cədvellərə. Hə, qeyri-aşkər tip cədvellərdən izah elədim. Keçək sərbəst tip cədvellərə. Sərbəst tip cədvellərdə də adından göründüyü kimi heç biri bizə köməkçi vermir ə ədədlər cədvəlinin içərisinə sərbəst şəkildə yazılır və biz bu sərbəst şəkildə yazılmış ədədlərdən müəyyən bir əməllər yerinə yetirərək ə, nəticələri əldə etməyə çalışırıq. Deməli sərbəst tip cədvəllərdə yoxlayacağımız 3 məqam var. Hansılardır? Birincisi sətir üzrə toplamaq. Yəni sətir üzrə toplamaq deyəndə nəyi nəzərdə tuturam? 91-ci testimizə baxaq. Sətir üzrə toplamaq deyirsə ə, bilirik ki Soldan sağa doğru getdikdə bizdə olur sətirlər, yuxarıdan aşağı olduqda isə sütunlar. Sətir üzrə topla deyəndə e, verilən 3 7 8 5-i toplayıb müəyyən bir nəticə yazırıq. 9 5 2 3-ü toplayıb müəyyən bir nəticə yazırıq. Yəni bu şəkildə davam eləyir. Ola bilər ki, sətir üzrə toplayıb cavabları alsın bizdə 20, 21, 22 müəyyən bir ardıcıllıqla versin. Və ya o da hər birinin cavabları, nəticələri eyni ola bilər. Bu dediyimi ikinci sətir sətun üzrə toplayaraq həll eləyə bilər. Sütun üzrə toplayıb cavablar, nəticələr eyni olur və ya hətta müəyyən bir ardıcıllıqla artır. Gəlin baxaq 91-ci testimizə. Sütun üzrə yanaşağıq əvvəlcə. Sütun üzrə baxsaq 3ü 3ü, 9u, 6, 2ni toplasaq bizə verəcək deməli 12-nin üstünə 8 gəlsə 20. Deməli yazırıq sütunun aşağısından 20. 7 5 4 4-ü toplasaq bizə verəcək 20. Daha sonra 3-cü sətirə toplayaq. 8 2 3-cü sütunu üzür istirəm. 8 2 6 4-ü toplasaq bizə verəcək 20. Belə bir nəticəyə gəlirik ki, sütun üzrə topladıq, bütün cavablar eyni oldu. 20 20 20. Deməli bizdə sonuncu sütunda L-in əvəzinə elə bir rəqəm olmalıdır ki, ədəd olmalıdır ki, sütun üzrə toplayanda cavab 20 eləsin, nəticə 20 eləsin. 5-i 3-ü 6-nı toplasaq bizə verəcək 14. 14-ün üstünə nə gəlsək bizə 20 verir? 14 + 6, deməli L bizdə olacaq 6. Əgər L 6 olsa, yəni D bəndidir, nəticəmiz doğru olacaq. 3-cü şərtimiz isə ondan ibarətdir ki, necə ola bilər? Yəni verilən cədvəl üzərində müəyyən bir əməllər apararaq, yəni toplama, vurma, çıxma əməlləri apararaq şərt olaraq öz içərisində, cədvəlin özü içərisində qeyd eləyə bilər. Məsələn 96-cı testimizə baxaq. Yəni bu zaman görmək tələb eləyir, belə deyim, siz testə bir az yaxından və yox da bir az uzaqdan baxaraq, yəni baxaraq tapacaqsınız bu tip testləri, əməl eləyərək yox, belə deyim. Məsəl üçün 96-cı 96-cı testdə aydın şəkildə görünür ki, 9u 3-ə vurub bizə alıb 27. -di. Yəni bu 27-ni bütöv şəkildə yazıb cavabına cədvəlin içərisində yazıb. Digərlərinə baxaq görə ödürümü? 8i 3-ə vurur 24 alındı. 4-ü 8-ə vurur, 32 alınır. İndi biz 3-ü nəyə vursaq 15 eləyər? 5. Və ya xodda ola bilər ki, sütun üzrə, sətir üzrə ə, ilk 3 dənəsini, ilk 4 dənəsini toplasın. Yazsın sonuncu sətirdə, sonuncu sütunda. Bunu necə müəyyənləşdirəcəksiz? Baxırsınız cədvələ, cədvəlin bir hissəsində ədədlər digərlərindən böyükdür. Yəni bir hissəsində ə, göründüyü kimi daha böyük ədədlər verirlər. Məsələn 98-ci testdə sonuncu sətirə baxsanız görərsiz ki bu sə sonuncu sətirdə ədədlər daha böyükdür. Deməli belə nəticəyə gəlirik ki yuxarıdakı 4 dənə kiçik rəqəmdən aşağıdakı o böyük nəticəni aldıq. Yoxlayaq görək dediyimizi ödəyirmi? 2 6 5 6-dan 19 görək necə ala bilərik? Birincisi toplamanı yoxlayacağıq, alınmasa 2 2 qruplaşdırıb vurub belə bilərik. 2 6 5 6-nı toplasaq 8 5 13, 13-ün üstünə 13, 6 gəlsə 19 verir nəticəsi. Doğrudan da toplama ödədi. Keçək ikinci e, sütuna baxaq. İkinci sütunda baxsaq görərik ki 3 8 7 9-u topluyor, bizə həqiqətən də verir 27. İndi k-nı tapaq. 5 2 1 7-ni toplasaq bizə verəcək nəticə olaraq b bəndi 15. Bu da bizdə olduq sərbəst tip cədvəllər, sərbəst tip cədvəllərdən daha mürəkkəb forması, iç içə olan cədvəllərdir. Çiçə i̇ç olan cədvəllərdə isə necə yanaşacağıq? Baxaq məsələn bir də nümunəyə. 109-cu testə baxaq. 2 dənə cədvəlin birləşməsini verib bizə və testi həll etməyə tələb edir. Belə olun halda görünüş olaraq mürəkkəb görünsə də bir növ sadədir deyərdim. Nə əsasən belə deyirəm, çünki İki dənə cəmi həll yolu var. Ya sütun üzrə topluyor, cavabları yazır, ya da sətir üzrə topluyor, cavabları yazır və o cavablar arasında əlaqə yaradır. Yəni nə demək istəyirəm, testi həll edək, açıq-aşkar şəkildə görünəcək. Məsəl üçün, sətir üzrə toplasaq, biz verilənləri, sətir üzrə toplasaq, yazaq nəticələri. 5 6 4 9-u toplasaq, bizə verəcək nəçə? 10 15-in üstünə 4 gəlsək 24. Yazaq kənarda. 6 7 3 8-i toplasaq bizə verəcək 24. Yazaq kənarda. Daha sonra 4 8 5 5-i toplasaq bizə verəcək 22. Qeyd eləyək. E, yəni ardıcıllıq gözlənmədi deyə həmən vas keçməyin, çünki e, diqqətli olmaq lazımdır. Böyük bir e, fərq var. 6 0 1 2-ni toplasaq bizə verəcək 9. Yazdıq bunu. Bu demək deyil ki, aha ardıcıllıq ödəmədis, yanlışdır. Yox, səbrli olun. Keçək digər tərəfdən cədvəlin e, ikinci hissəsini müəyyənləşdirək. İkinci hissəsini deyəndə nəyə nəzərə dolduram? Yəni Bizə verilən cədvəldən aşağıdan yuxarıya doğru hesablamalar aparacağıq. Necə ki, sətir üzrə burada topladıq. Aşağıdakı ikinci cədvəldə də o şəkildə. 9 4 3 5-i toplasaq bizə verəcək neçə? 16, 16-nın üstünə 5 gəlsə 21. 8 3 7 3-ü toplasaq bizə verəcək 21. 5 5 5 4-ü toplasaq verəcək 19 və bizdən soruşur sonuncunu. Yaxşı, baxaq. 19 üzü istəyirəm. Aha. Və sual hissəni tapmalıyıq. Necə eləyəcəksiz bu tip cədvəllərdə? Bu tip cədvəllərdə yazdığınız ədədlər arasında əlaqə yaratmalısınız. Yəni 24-lə 24-ün arasında sıfır fərq var. 24-lə 22-nin arasında 2 fərq var. 22 ilə 19-un arasında 13 fərq var. Əgər bu fərq digər cədvəldə də aşağıdan yuxarıya doğru ödürsə, deməli həll yolumuz doğrudur. Baxaq, 21 ilə 21-in arasında bizdə nəçə fərq var? 0 fərqdir. 21 ilə 19-un arasında 2 fərqdir. Aha, bizə də nə lazım idi? 0 2, növbəti fərq 13 olmalıdır. İndi biz 19-dan 13 çıxsaq cavab eləyəcək 6. Verilən rəqəmləri toplasaq 2-ni, 1-i, 0-ı. Verir bizə 3. 3-ün üzərinə nə gəlsək 6 eləyər? Cavab olur 3. İkili birləşmiş cədvəlləri də, sərbəst cədvəlləri də yalnız bu üsulla həll eləyərək çox rahatlıqla tapa bilərsiz.